Sabirabadda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Hacı Qabul Bəhrəmtəpə magistral yolunun Sabirabad rayonu ərazisindən keçən hissəsində Nizami kəndi ərazisində olub. Füzuli rayon sakini 24 yaşlı Fərid Rüstəmov idarə etdiyi Mercedes markalı avtomobillə yolu keçən Hacı Bəbir kənd sakini 64 yaşlı Ramiz Məmmədovu vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerində keçinib, faktla bağlı araşdırma aparılır. Füzulidən gəldim, Bakıya gedim. 40-50 sürətlə gəldiyim yerdə yolun sağında, sağ istiqamətində, öz yolunda getdiyim yerdə. Yolun qıranından bel üstə arxa-arxaya gəldi maşının qabağına. O da mən də görmədim, elə bir moment idi ki, saxlaya bilmədim maşını. Yəni, tormuz, ayağımı tormuz əyləncə ata bilmədim. Gəldi, gəldi.